müstəqil mətbuat mərkəzi adınla belə bir mərkəz yaradılır və burada bütün seçki subyektləri üçün indiki informasiya texnologiyalarının demək o nailiyyətləri hansı imkanlara imkanlar yaradıbsa, imkanlar varsa ondan istifadə edilsin. Həm müşahidəçilər, həm namizədlər, həm onların səlahiyyətli nümayəndələri, beynəlxalq qurumların bilirsiniz ki, bizə geniş sayda müşahidəçiləri gəlirlər. Oraya müxtəlif yüksək səviyyəli demək o tərəflərdən artıq Mərkəz Seçki Komissiyasına müraciətlər olub. Mən bizim iclaslarda onları səsləndirirəm. Artıq bu gündən sentyabrın 1-də keçiriləcək növbədən kənar Milli Məclisə seçkilərlə bağlı namizədlərin təşviqat mərhələsi başlayır. Bu məqsədlə biz geniş onlar üçün şərait yaratmışıq. Demək, ümumi ölkə üzrə 5509 ünvan müəyyənləşdirilib. Hər dairə üzrə təxminən 16 ünvan var namizədlərin təşviqatına aparmağa qapalı məkanda. 27 belə ünvan da açıq məkandır.